Mövzumuzun adı bugün Dostumun evi hardadır. Mən xahiş eləmişdim ki, hətta iştirakçılara filmlə bağlı link də göndərilsin ki, onlar bu filmə baxsınlar, mümkün təqdirdə. Bilmirəm, kimlər baxa bilmişsiniz Dostumun evi hardadır filmə. Film nədən bəhs edir? Deməli, bir Əhmədin hekayətindən bəhs edir filmdə. Sadə bir hekayətdir. Əhməd məktəbdədir. Məktəbdə müəllim bir uşağı dərsini dəftərə yox, kağıza yazdığı üçün cəzalandırır və əsaslandırır ki, niyə ev tapşırıqları, niyə dəftərə yazılmalıdır, bunu əsaslandırır və deyir ki, bizdə qayda belədir, 3-cü dəfə bu təkrarlansa artıq məktəbdən çıxardırıq. Yəni, belə bir təhdid edir uşağı. Uşaq da Əhmədin dostudur. Uşaq ağlayır, təbii ki, Əhməd ona dəstək durur filan. Sonra evə gələndən sonra bir xeyli oynayırlar da uşaqla həyətdə. Əhməd açıb ev tapşırıqlarını eləmək istəyəndə bir də görür ki, yanlışlıqla dostunun da dəftərini götürüb. Bu da o deməkdir ki, sabahları müəllimə yenə kağıza yazmalı olacaq və məktəbdən qovulacaq. İsrarla anasına deyir ki, mən dostumun kitabını qaytarmalıyam. Dostum da evi qonşu kənddədir. Biraz elə bir yerdədir ki, ora zəhmətlə gedib çıxmaq lazımdır. Heç kim bunu başa düşmür. Deyirlər ki, sabahları apararsan da. Mən bu haqda əslində yazılar da yazmışam. Çox təsirlidir bu hekayət. Burada nə var axı sabahları? Bu izah edə bilmir ki, yox da bu çox ciddi məsələdir. Bu adi məsələ deyil. Mən dostuma çatdırmalıyam. Özdə qəribə bir inadkarlıq, yəni Kiarostami həqiqətən burada şedevr yaradıb da. Uşaq yəni davamlı olaraq təkrarlayır, tutuquşu kimi deyir ki, yox, mən çatdırmalıyam. Fəlsəfəsini izah edə bilmir, çox dərinliyinə gedə bilmir, ancaq deyir ki, mən o dəftəri ona çatdırmalıyam və çörək almaq bəhanəsi ilə, bəhanə də demiyor, əslində çörək almaq da lazım idi evə. Gedir və çıxır aradan da, qaçır, dəftəri də gizlədir və qaçır ki, dostdan satdırsın. Orada başına gələnlər gəlir, tapa bilmir. Yəni, bu filmin, həm bu filmə baxmaq lazımdır, həm də bu filmin təhlilləri var. Xeyli, yəni internet resurslarında, YouTube kanalında, məsələn, Türkiyənin, mən müxtəlif saytlarına baxdım, müxtəlif formatlarda təhlil olunub bu film. Yəni, filmin mesajları, filanları, ümumiyyətlə kitablarla bağlı resenziyalar oxumaq çox yaxşıdır. Sadəcə oxuyub keçməyə də kitabın haqqında yazılan yazılar olur. Bir filmə baxanda, ümumiyyətlə, baxaq görək ki, onun haqqında nəsə danışıblarmı, müzakirə olubmu? Ciddi filmlər müzakirə olunur mütləq və ümumiyyətlə bizə filmə baxmağı öyrədir. Biz çoxlarımız təəssüf ki, əslində filmə baxmırıq da, bir şəklə baxırıq. Amma belə təhlillər izləyəndə artıq növbəti filmlərdə o qabiliyyət formalaşır ki, filmə necə baxmaq lazımdır, hardan baxmaq lazımdır. Dostumun evi hardadır filmi o filmlərdəndir həqiqətən. Gəlir oğlan, nəhayət ki, xeyli zəhmətdən sonra dostunun evini tapır, amma nə cürsə belə elə bir şey vəziyyət olur ki, o dəftərini dostuna çatdıra bilmir. Yəni, dostunu tapmır, belə deyək. Hava qaralır, evə qayıtmalıdır, gəlir, qayıdır. Evdə ana qarşısına yemək gətirir, yeməyi də yemir, qanı qaradır, çünki missiyasını yerinə getirməyib. Yəni, bircə o başa düşür da onu. Əhmədi heç kim başa düşmür onun narahatlığını. İnadkarlıqla, onun gözlərindəki istirab, gərginlik deyir ki, yox da mən yeməyəcəm və ev tapşırığımı eləyəcəm. Gecə olsa da anası deyir ki, gecdir də, nə ev tapşırığı filan, biz yatırıq artıq. O keçir başqa bir yerdə, külək, tufana rəğmən ev tapşırığını eləyir. Və film belə yekunlaşır ki, sabahdır, məktəbdir, dərsdir, müəllim yenə uşaqların dəftərlərini yoxlayır. Hələ Əhməd də dərsə gecikib. Növbə gəlib o dostuna çata-çatda, Əhməd girir içəri, gəlir çatır, deyir ki, sənə hələ növbə gəlib çatmıb ki, deyir, yox, indi gəlir. Dərhal dəftərini çıxardır, deyir ki, bax, mən deyir, sənin əvəzindən ev tapşırığını eləmişəm, dəftərim məndə qalmışdı. Və film bu səhnə ilə yekunlaşır. Həqiqətən o Hind filmləri kimi emosional, ağlaşmalı filan səhnələr yoxdur. Amma mən nəsə həmişə bu filmi baxanda ki, bu gün də bir daha təkrar baxdım.
axırıncı səhnədə qəribə insanda kövrəlmə hissi yaranır, kövrəlir, duyğulanır. Yəni elədi də, elədiyini elədi və dostunu xilas elədi Əhməd. Bax, belə bir filmdir. Dostumun evi hardadır. Amma dediyim kimi filmin içində çox maraqlı digər mesajlar da var. O uşaq elə bir uşaq olmalı idi. Yəni Əhməd kimi xidmət ruhiyyəsində olan uşaq o dəftəri apara bilərdi. Əslində rejissor bəlkə də onu göstərmək istəyirdi ki, bu uşaq elə xidmət uşağıdır. Yəni ana o qədər təbii tapşırıqlar verir. Bəzi hallarda hətta o yerə qalır ki, tapşırıq vermir, gözünlə işarə edir. Yəni uşaq ağlayırsan, Nurjenidir, oturmuşsan orada da, sanki onun uşağıdır. O da gedir təbii olaraq o şeyini, əmziyini verir əlinə, uşaq dərhal sakitləşir də. O səhnələri də o qədər təbii işləyiblər, həqiqətən elə bir kamera qoyulub, bir həyatı çəkiblər də. İndi filmə heyif ki, hamı baxa bilməyib, kaş baxaydınız, indi daha ürəklə danışardım, birlikdə ağlayardıq burada. Nə mənada? O Əhməd mənəm. Səmimi etiraf edeyim, yəni mənəm. O hələ o nədir ki? Əhmədin yaşadığı nədir? Yadıma gəlir, sırf orada yaşın soruşanda yadıma düşdü ki, mən 8 yaşında mən meşələrdə inək axtaran İlqar. Yəni, məsələn, atam tərbiyə üsulu belə başa düşürdü həyatı. O deyirdi ki, inək itibsə, kim itiribsə o tapmalıdır. Mənim yadıma gəlir, qaranlıq meşədə ağlaya-ağlaya inəyimizə yalvardığım, indi də deyəndə pis oluram. Ki, tapıl da, hardasan? Yəni, deyib ki, kişisən, get inəyi tapmadan evə qayıtma. Bilirəm ki, sərtdə də belədir. Sonra hansısa məqamda, neçə saatdan sonra görəndə ki, indi ata da uşaq yoxdur, ata gələr tapıla, sənə cəzanı kəsən adamın ayaqlarına necə sarılımsa, qorxundan da qorxmusan ki, tapıldı bir doğma bir adam. Yəni, bunu hələ mənim deyə bilmədiyim xeyli məqamlar var da, bu dərindən yaşamış bir adam. Bir şey indi adam baxanda keçmişə bir şey başa düşürsən ki, bu xoş məram olub da. Yəni, düşünüb ki, belə həyat sərtdir, bu belə formalaşmalıdır, belə böyüməlidir, indidən belə olsa. Yaxud, məsələn, mənim bilirsiniz də, yaxın dostlar bilirlər, mənim anama çox böyük sevgim, hörmətim var. Qeyri-adi bir şəxsiyyət olub mənim şəxsiyyətimin formalaşmasında. Yaxud mənim anam üçün romanda yazmışam bu haqda. Məni anam bağlayıb ağaca, rəsmən ağaca bağlayıb heyva çubuğu ilə döyür. Qonum qanşu gəlir, əlindən alır. Orada bir maraqlı səhnə var, oxuyanlar bilir. Orada anam döyür məni, həm də ağlayır. Sizin uşaqlığını döyürsünüz. Hə, həm döyür, həm ağlayır. Amma uşaq qayıdıb anasına demir ki, ana vurma, deyir, ana ağlama. Hə, bu, yəni əzab o ananın psixoloji təzyiqidir də, ananın ağlaması. O daha çox onu incidir, nəinki o fiziki heyva çubuğunun dəhşəti. Yəni ona görə indi bunlar xoş məramla eləyiblər. Tutalım mən, birdən bunu deyim, deməli, nəyin üstündə idi? Onu da deyim, yenə inək hekayəti. İnəkləri otaran mənəm, belə qərara gəlinib ki, inəklərdən biri satılsın və inəklərdən birini satıblar, amma mən nəzərə alınmamışam. Yəni ki, mənə bir xəşlikmi, filanmı, sən bu inəyi otarmısan, belə-belə. Amma mən bilirəm ki, o pul hara qoyulub. Hansı xalçanın altındadır, inəyin satılmış pulu. Aləmin bir aləmi gedirəm və puldan da çox başım çıxmır. Elə o yaşlarda, o vaxt uşaqlar çox da tanış olmazdı pullarla. Çox bilməzdilər. Getmişəm, pul götürmüşəm, deyəsən 10 manat, qırmızı onluq götürmüşəm və düşmüşəm, yaxşı 10 manat, o vaxt uşaq üçün 10 manat pulum var, nə eləməliyəm? Gedmişəm, dostlarıma marojnalar almışam, filan da feyziyyab eləmişəm hamını, pul qutarmır. Necə ifşa olunuram? Axırda görürəm ki, bir xeyli xırda pulum qalıb, manatdır, xırda filan və bunu mən neyiniyim, mən bunu evə apara bilmərəm də. Uşaq belə olur axı, yəni gizlədə bilmərəm, neyiniyim. Qonşumuz vardı, Həcər xalanın oğlu, Vasif dostum idi. O üçün Vasif, sənə qardaşın xəşlik versin. Pulları verərəm Vasifə. Qabaqca halalçılıq idi da, belə məqamlarda. Vasifin anası Həcər xala, Vasif də aparar ki, belə-belə Gülbəz xalanın oğlu verdi, xəşləməyə falan. Bu da tutar uşağın əlindən, pulu da götürüb, indik kimi gözümün qabağındadır da, o qapıdan ki, içəri girdi Həcər xala Vasiflə.
ki, ay gülü nədir? Belə. Onlar da rəfiqədirlər. Vasif evə pul gətirib. Dedi ki, Gülbəz xalanın oğlu cəmaata pul paylayırdı. Məsələ nədir? Vay gitti vay vəsələ, mama gəldi, belə nədir? Düzünü denən, bizdə evdə bir şey vardı. Düzünü deməlisən. Düzünü denən, heç nə eləməyəcəm, amma sonra ən ağır cəza var. Və nə bilsin nədir də, heç nə eləməyəcəm deyəndə bəlkə də səmimimiş. Sadəcə bilmirmiş, belə bir şey eləyərəm. Dedim ki, madam belədir, məsələ belədir də. Nə? Sən filan çox dəli oldu ki, dəhşət mənim ümidim sənədir, sən uğurluq eləyirsən, evdən də olsa, nə olsun ki, filan. Yəni, həyatı başına fırlandı, yəni bir vəziyyətə düşdü. Dedi, yox, bunun çox ağır cəzası olmalıdır. Hər şey ağlıma gəldi, bu ağlıma gəlmədi. Qonşu aldı da, yəni o armud ağacına bağlanmışdım. Sonranın təhtər-şuuruna baxın. Sonra evə, atam evə təzə balta alıb. Getmişəm, götürmüşəm, yəni pis niyyətlə yox ha ki, o ağacı belə filan. Prosta indi düşünürəm, bəlkə o şuur altı olub da, yəni sağlam ağacı kəsmişdim də. Nə qədər elədilər, o şey olmadı. Yəni qəşəng də armud ağacı idi. Həmən armud ağacına bağlayıb heyva ağacından döyülən uşaq və ağlaya. Hər məsələdə ümumiyyətlə bu gündə, heç keçmişin insanını yox, bu günün insanında əvvəl anlamaq lazımdır. Əvvəl başa düşməyə çalışmaq lazımdır. Əvvəl təkidlə deyirəm. Yəni bizdə elə birbaşa birinci əlifbadan olaraq, ilk dəfədən olaraq başlayırıq qınamağa, tənqid eləməyə, danlamağa və s. Amma əvvəl bütün hallarda bu mədəniyyətdir, bu bir bacarıqdır, insan özündə formalaşdırsın ki, mən gördüyüm ən pis hərəkəti belə kimdənsə görürəmsə, hansı adamdan, əvvəl onu başa düşməyə çalışım. Məsələn, terapiya da budur. Terapevtik ünsiyyət norma olmalıdır. Bunu yalnız psixoloqlar yapmamalıdır. Ki, təəssüf ki, yalnız psixoloqların öhdəsinə qalır. Mən o günləri bir seansda ailə terapiyasında deyirəm ki, siz danışa bilsəydiniz, cütlüyə deyirəm. Deyirəm, bəlkə öz əleyhimizə danışıram, bu peşənin əleyhinə. İnsanlar bir-birindən danışa bilsəydi, yəni o ailə mənim qəbuluma danışmağa gəliblər. Çünki mənim yanımda dalaşa bilmirlər. Sadəcə bu deyir, o onu dinləyir, bu ona deyir, sözlərini bir-birinə deyirlər, mədəni formada danışırlar. Arada biraz vəziyyət qarşında dərhal müdaxilə edirəm ki, belə deyil, elədir. Bəzi hallarda tərcümə eləyirəm. Psixologiya, terapiya həm də tərcümədir də, yəni mütəxəssis tərcümə eləyir. Görürəm ki, bunun sözünü buna tərcümə edirəm, bunun sözünü buna tərcümə edirəm. İnsanlar bir-birini anlasa, bir-birini başa düşməyə çalışsa ilkin mərhələdə, bu çox gözəl bir mədəniyyətdir, insan özündə formalaşdırsın. Sonraki mərhələdə növbə gələr çatar, qınayarıq da, nəyisə düzəltməyə də çalışarıq. Amma əvvəl başa düşmək lazımdır bir-birini. Bu mənada böyük bir mədəniyyət. Mən burada fikirləşirəm ki, indi keçən səfər universitetə getmişdik, Bakı Avrasiya Universitetində. Mənə təklif olunanda fikirləşdim ki, orada elə əvvəl dedim ki, dostlar, mən bura formallıq üçün gəlməmişəm də, gəlin bir şey danışım burada sizə dinləyəsiniz və çıxıb gedəsiniz. Mən gələndə oturdum, fikirləşdim ki, mən bu uşaqlara nə danışa bilərəm ki, onların həyatına toxunsun. İndi bu fürsət həmişə olmur da, belə bir fürsət düşüb və elə bir şeydən danışım ki, onların həyatına toxunsun, düşündürsün, təsiri olsun. Məsələn, mənim yaxşı danışmağım deyil. Ola bilsin, mən elə bir mövzunu seçərdim ki, çox gözəl danışardım o mövzuda, amma o çox sizin dərdinizə dəyməzdi o mövzu. Məsələ budur ki, sizin dərdinizə dəysin. Dostluqla bağlı da burada eynən bu kafada bu fərqindəliklə istəyirəm bəzi şeylər danışam. Çox xülasə, çox az. Başa düşək ki, dostluq çox əslində düşündüyümüzdən çox daha əhəmiyyətli, daha vacib bir şeydir. Məsələn, Maslow piramidası var. Bəzi dostlar bəlkə tanışdılar. Abraham Maslow çox tanınmış bir mütəxəssisdir. Psixologiya sahəsində onun bir piramidası var, ehtiyaclar piramidası. Maslow deyirdi ki, insanın ehtiyacları fundamental, əsas ehtiyacları piramidavari şəkildədir. Yəni, pərakəndə, dağınıq, yan-yana deyil. Yəni, bu ehtiyac digərinin üstündə dayanır. O, bunun üstündə belə üst-üstə olur.
Sonra o əsas ehtiyaclardan danışırdı. Deyirdi, məsələn, fiziki ehtiyaclar ən birinci yerdə dayanır da. Tutalım, yemək ehtiyacı, yatmaq ehtiyacı, bunlar insanın fiziki ehtiyaclarıdır. Deyirdi ki, bu ehtiyac təmin olunmayınca insan üçüncü ehtiyacını heç duymur belə. Məsələn, estetik ehtiyac, üçüncü, dördüncü pillələrdə bunlar dayanırlar da. Tutalım, məsələn, insanın kitab oxumaq istəməyi, bilgiyə olan meyli insanın deyirdi ki, estetik ehtiyacıdır. Amma nə qədər ki, insanın fundament daha aşağıda olan ehtiyac təmin olunmuyub, yemək, içməyi filan, bayaqları Qumru biraz da ona işarə elədi ki, məsələn, insanlar, mənim heç yadımdan çıxmaz, bir qohumumuz vardı, ona indi tələbəlik vaxtda kitab oxuyursan, ora-bura uçursan göylərdə və mühiti tanımırsan, gəlirsən, başlayırsan qınamağa ki, bəs kitab belə gəldi, o birisi elə getdi. Baxdı mənim üzümə belə, dedi ki, xalaoğlu, mən bilirsən nə düşünürəm? Axşama deyirəm, bir manat pulum olsun, bir dənə çörək alım aparım evə. Mən indi bunu düşünürəm, sən nə danışırsan ümumiyyətlə? Kitab belə gəldi, o birisi elə getdi. Yəni, bu onu göstərir ki, həqiqətən də o ehtiyaclar təmin olunmalıdır ki, insanlar, Azərbaycan xalqı deyirlər, kitab oxumur, bəzən belə kiləklər olur. Bir mənada Maslow'un piramidası bunu izah eləyir. Ona görə ki, insanların ciddi fiziki ehtiyacları hələ təmin olunmur. Gəlsə onun, Maslow'un bu nəzəriyyəsini qəbul etməyənlər var. Deyirlər ki, yox, belə deyil. Məsələn, bəzən heç mən Polad Necə Vəkil kitabında vaxtda yazmışam. Başlıq belə, yazın adı belə idi. Maslow'un piramidasını darmadağın eləyən adam. Bəzən, bax, burada ilişib qalırıq. Xoş şeyləri, gözəl şeyləri sadəcə tərifləyirik. Gözəldir. Adam var, dursun burada, nə bilim, peyğəmbərlərdən, imamlardan o qədər gözəl şeylər danışsın. Amma həyatına baxırsan, görürsən ki, belə deyil. Və yaxud mən kitabların birində yazmışdım, hansındasa bir nəfərlə bağlı ki, davamlı olaraq tərifləyirdi də insanları. Filan kəs belə, ay maşallah belə, bəhmən kəs belə, filan kəs gözəl şeylər tərifləyir. Amma axır bir gün dedim ki, ay belə zalım oğlu da, belə deyil. Və sən bu qədər gözəl şeyləri tərifləyirsən və özün niyə belə olmursan? Yaxşı dost olmaq. Yaxşı dostumuz olsun istəyiriksə, yaxşı dost olmalıyıq. Və ümumiyyətlə, bu da yanlış cümlədir. Mənim diqqətli dinləyicilərim, oxucularım olsaydı burada, onlar deyirlər ki, müəllim, siz özünüzə əks danışırsınız, siz bizə texnika öyrədirsiniz. Axı, siz texnikaya qarşıydınız. Mən texnikaya qarşıyam. O bir filosof var, Türkiyəli bir kino var. Biz hətta bir dəfə istədik o müzakirəsində təşkil edək. Mandıra filosofu. O davamlı olaraq deyir, mən filan şeyə qarşıyam, mən işləməyə qarşıyam. Mən texnikalara qarşıyam. Yəni, bax, bu texnikadır. Mənim dediyim bu cümlə texnikadır. Yaxşı dostunuz olsun istəyirsinizsə, yaxşı dost olun. Bu texnikadır və mən buna qarşıyam. Güman ki, işlənməyəcəkdir. Yəni, siz sırf yaxşı dost qazanmaq üçün yaxşı dost olsanız, güman ki, yaxşı dostunuz olmayacaq. Əhməd sizcə, filmə baxanlar bilərlər mən nə deyirəm. Bu kafa ilə girib işə, mən yaxşı dost olacam ki, mənim yaxşı... Yox, Əhməd sadəcə belədir. Əhməd sadəcə yaxşı dostdur. Niyə sən belə? Çünki bu gözəldir. Mən belə olmaq istəyirəm. Niyə xidmət, valideynə xidmət, bunu bəzən biz bəzi şeyləri tərsə başa düşürük. Məsələn, səmavi təlimlərdə filan bizə göstərilənlər var. Biz elə bilir ki, texnika kimi deyilir də. Deyir, məsələn, valideynə sən belə-belə eləsən, nəticəsi bu olacaq. Biz də dərhal o nəticəyə görə giririk işə və o nəticəyə çata bilmirik, məyus oluruq. Bəs bizə demişlərdir, yox, o təbii nəticəsini göstərdi. O demədi ki, o nəticəyə görə gir işə. Sən ona görə xidmət eləməlisən ki, bu gözəldir, bu qəşəngdir. Yaxşı dost olmaq. Niyə? Çünki belə lazımdır. İnsan yaxşı dost olmalıdır. Hə, bunun nəticəsi yaxşı dost qazanmaq olacaq, olsun da. Mən ona görə eləmirəm. Mən ona görə eləyirəm ki, bu doğrudur. Baxın, xüsusən bugün bu bizə çox vacibdir. Bugünkü dünyamızda dostlar, bu bizə çox vacib təlimdir, çox vacib sözdür. Çünki indi dünya bir merkantil bir dünyaya gəlib çıxmışıq da, belə bir qarşılıq, al-ver dünyasına
Hər şey, ən yaxşı işlər belə bir qarşılıq üçün görülür. Bu yaxşıdır, pis deyil, heç olmasa da deyir, heçdən kosa yaxşıdır söhbət. Heç olmasa insanlar deyir ki, məsələn, istəyirsənsə oğul, cəmiyyətdə etibarın olsun, heç vaxt yalan danışma. Bu da yalan danışmır və etibarı olur. Sırf etibarı olmaq üçün bunu edir. Heç olmasa da cəhənnəm yenə yaxşıdır. Amma ən yaxşısını da ancaq biz, ən doğrusundan. Ən doğrusu budur ki, yalan danışma. Buna görə ki, yalan danışmaq pisdir. Danışmamalıyam. Belə olan halda təklikdə də sən belə olursun. Cəmiyyət yoxdur. Sənə hörmət eləyəcək, eləməyəcək filan yoxdur. Sən beləsən, mən beləyəm. Bu doğrudur. Bu hərəkət doğru hərəkət. Belə olan halda məyus olmursan. Çünki bəzən obyektiv, subyektiv səbəblərdən, sənin gördüyün işin nəticəsi olmaya bilər. Sən anaya hörmət eləyərsən, amma ana qayıdıb sənə nəvasiş göstərməz, məsələn. Sən dosta xidmət eləyərsən, amma o da qayıdıb sənə qarşılıq verməz və sən məyus olarsan. Məyus olarsan, yox, qırğın eləyərsən, qırğın salarsan. Dava salarsan, qırğın salarsan, başına qaxarsan, minnət eləyərsən, özünü də hörmətdən salarsan, hər şeyi darmadağın eləyərsən. Bütün zəhmət gedər hədər də. Niyə? Çünki sən bunu bir qarşılıq üçün eləmişsən. Halbuki sən onda eləyəndə deyirdin ki, yox, nə qarşılıq, nə filan. Yox, siz beləsiniz, sən beləsən, sən mənim dostumsan, qardaşımsan, belə deyirdin. Baxın, bu cümləni mən bir dostumla bağlı qurmuşam. Sonradan gördüm ki, nə qədər səmimi bir cümlə qurmuşam. Yəni, insan vaxtında bilə bilmir bunu. Həmən vaxtı çox səmimi deyirdim bu cümləni. Amma bir hekayəmdə danışmışam da bu haqda. Bir hekayəmdə insan sonradan başa düşür ki, səmimi deyilmiş. Həmən anda görür ki, mən nə qədər səmimi idim bu cümləni quranda da. Dostuna da sonra deyir, vallahi mən bu cümləni quranda həqiqətən belə səmimi idim. Amma sonra başa düşdüm ki, mən səmimi deymişim. Dostuma demişdim ki, mənim sənə olan münasibətim sənin mənə olan münasibətindən asılı deyil. Müstəqildir. Sən dəyərlisən. Sən əzizsən. Həmən vaxt o dostum mənə qarşı çox diqqətli idi, çox məhəbbətli idi, filan idi. Sonradan küləklər əsdi, yarpaqlar töküldü, yağışlar yağdı, quşlar uçdu getdi və nəticə etibarıyla dostum məndən uzaqlaşdı. Mənim o dostuma qarşı bir zərrə sevgim azalmayıb. Eyni yerdədir, eyni məqamdadır, dəhşətdir də bu. Və buna o qədər sevinirəm ki, nə qədər mən səmimi cümlə qurmuşam. Mənim sənə olan münasibətim sənin mənə olan münasibətindən asılı deyil. Müstəqildir, əlahidədir, sən dəyərlisən. Baxın, bu formada insan qursa münasibətlərini, bu çox qiymətlidir. Nəsə, dostluqdan danışırıq. Bir kitab var ki, oxumasaz da olar. Mühüm deyil. Sadəcə oradan bir mətləb deyəcəm. Danimarka xalqının xoşbəxtlik sirləri haqqındadır bu kitab. Danimarka xalqı, oxumsan, maşallah. Danimarka xalqı dünyanın, belə deyək də, ən xoşbəxt xalqlarından biridir. Birisi də belə bir tədqiqatlar olur, araşdırmalar olur və dünyanın xoşbəxt xalqlarını, bədbəxt xalqlarını seçirlər və bəzi ölkələr, bu nə qədər realdır, ondan işimiz yoxdur. Hər halda Danimarka xalqı dünyanın ən xoşbəxt xalqlarından biridir. Onun xoşbəxtlik səbəbləri haqqında deyilən məsələlərdən biri dostluqla bağlıdır. Ona görədir ki, Danimarka xalqı ona görə xoşbəxt xalqdır ki, onların dostluqları ekstensiv deyil, intensivdir. Ekstensiv dostluq nədir? Facebook dostluğu. Mənim 5000 dostum var. 5000 adamla necə dostluq eləmək olar da. Məsələn, heç tanımırsan, bilmirsən, bəzisi yazır, deyir ki, mənim illərdir belə-belə, sən birinci dəfə görmüsən. Ekstensiv dostluq, yəni çox dostum var, amma çox nadir halda ünsiyyətim var. Xülasə mənası budur. Bir də var intensiv dostluq. Az dostum var, amma dərin ünsiyyətdəsən. Az dostlarla çox dərin ünsiyyətdə. Ki, bu günləri
təəssüflər olsun ki, bizim hətta Allahla münasibətlərimiz belə ekstensivləşib. Dərin deyil, dərin dostluq deyil. Belə oruçluqdan oruçluğa bir yoxlayırıq, hal-əhval tuturuq filan və salam. Digərləri ibadətlər elə belə də formal, qaça-qaç, ən axırda o deyil yəni, intensiv bir münasibət deyil. Dostlarımızla münasibətlərimiz intensiv deyil, dərindən deyil. Dərdinə şərik olmaq, hər mənada da yaxın olmaq. Deyəndə ki, dostluq insanın çox ciddi, fundamental ehtiyacıdır. Bu növ dostluğu nəzərdə tutuyor. Ekstensiv dostluqları nəzərdə tutmuruq. Yəni, o tanışlıqlardır da, çox insanlarla belə yox. Bəs bu növ dostluqdan söhbət gedir, dərin ünsiyyətdən söhbət gedir. Əgər bugün burada bu təlimi dinləyən, bu çıxışı dinləyən və dostu, bu mənada dərin dostu olmayan adam varsa, bu haqda düşünsün məncə. Bu haqda düşünmək lazımdır ki, bu elə belə şey deyil, yəni üzərindən kesiləsi məqam deyil. Yoxsa gedəcəksiniz terapiyalara, pulları tökəcəksiniz, nə bilim, filan falan. Ocaq sənin dostun yoxdur. Sənin bütün məsələn budur ki, dostun yoxdur. Bəzi dostlar terapevtik ünsiyyəti əvəzləyirlər. Terapiyada bəzi dostlarla görüşmək. Çox böyütmüşük psixologiyanı. Bəzi ünsiyyətlər terapevtik ünsiyyətdir. Bu, bəli, elə narahatlıqlar olur ki, mütəxəssis mütləq lazımdır, kömək eləməlidir və s. O başqa şeydir. Amma biz bu günləri psixologiyanın belə şiddətlə populyarlaşmasının, daş atırsan psixoloqa dair də belə deyək, çoxalmasının səbəbi çox təbiidir. Çünki insanların intensiv əlaqəsi yoxdur bir-birindən. Ekstensivləşib bütün münasibətlər, dostluqlar. Bu münasibət sənə heç nə dərdinə dəymir. Bu münasibət sənə kömək eləyə bilmir. Bugün o get-gəllər, dost evinə, qonaq getmələr, gəlmələr, qədimdə nətər idi bu məsələlər? İndi çox, yəni insanlar bir-birindən uzaqlaşıb, insanlar bir-birindən... Bunlar çox ciddi ruhani ehtiyaclardır. Müasir insan bunlardan uzaq düşüb deyə bu günləri hamı qapı psixologiya mərkəzindədir. Gəliblər ki, ay belə filan, bala get özünə bir cəməlli dost tap və dostunla münasibətlərini dərinləşdir. Doğru dost tap. Doğru dost tap. Bəzən yanlış adamla intensiv dostluq var. Bu da başqa bəladır. Yanlış adamdır və onunla sənin intensiv dostluğun var. O səni çəkəcək, dibə çəkəcək, o səni məhv eləyəcək. Baxın, məşhur hədis var, ayna hədisi deyirlər buna. Əl-mu'minu mir'atul mu'min. Mömin möminin güzgüsüdür. Bu mömin sözünü götürün, buradan yerinə dost qoyun. Dost dostun güzgüsüdür. Bayaq dediyimiz mənada, baxın, bu hədisi çox şərhlər olunub da, çox sufiyanə şərhlər var, irfani şərhlər var, psixoloji şərhlər var, fəlsəfi şərhlər var. Nə deməkdir dost dostun? Mömin möminin aynasıdır, güzgüsüdür. Xeyli şərhlər var. Bunun özü alayı bir mövzudur. Qoyuram kənara. Mən bu günlər nəyi demək istəyirəm? Rogersin dediyinə qayıdıram. Baxın, Rogers deyirdi ki, sənin dostun yoxdursa, sanki sən özün yoxsan. Necə ki, insan güzgüdə özünü görür də, insan özünü güzgüdə görür. Biz özümüzü yalnız güzgüdə görə bilirik. Başqa necə insan görür? Rəsmin özü də başqa bir güzgünün, aynanın başqa bir formasıdır da. Yəni, insan özünü aynada görür və özünün fərqinə varır. Özünün varlığının, özünün necə görsənməsinin, gözlərini görür insan güzgüdə, öz gözlərini görür. İnsan öz gözlərini çox maraqlıdır. İki gözümüz var bizim. Bu iki gözümüzlə biz özümüzü görə bilmirik, gözlərimizi görə bilmirik. O ayna lazımdır bunun üçün. Aynada görək gözlərimizi. Qədimdə məsələn, suları, çayları ayna kimi istifadə edirdilər. Hələ o şüşənin çıxmadığı, aynadığın olmadığı vaxtlarda insanlar, xanımlar məsələn, tutalım, aynada bir ləyəndə belə deyək, bir qabda su tökərdilər, o suya baxaraq özlərini bəzəyərdilər, saçlarını darıyardılar və s. Yəni o aynanı əvəzləyirdi.
Mömin möminin aynasıdır, ayna mərhələsi və dost bu mənada insanın həyatında çox vacibdir. Biz bəzən gedirik, yanlış insanla intensiv ünsiyyətdə oluruq, dostluqda oluruq. Bu o deməkdir ki, biz yanlış aynaya baxırıq. Kim baxıb, burada gənclər də daha çox təşkil edir, gənclər. Nupagadi bizim dövrümüzün multiki var idi, Nupagadi. Orada bir seriyalarının biri nə idi? Deməli, orada gəlirlər, girirlər elə bir otağa ki, nə deyirlər o otaqlara? Aynalar var. Simulyasiya aynaları. Bəli, var da, məsələn, istəsəz mən ünvanı deyərəm, gedərsiniz. Simulyasiya aynaları deyirlər, maraqlı da gedirsən, məsələn, bir aynada özünü bu şəkildə görürsən, kök görürsən, birində çox arıq görürsən, birində hündür görürsən və s. Yəni, o aynaların heç biri səni olduğun kimi göstərmir. Yanlış dostla intensiv ünsiyyət budur. O səni doğru göstərmir. Dost dostun aynasıdır. Ona görə onu elə dostu tapmaq lazımdır ki, o sənə özünü olduğun kimi göstərsin, olduğun boyda göstərsin. Azaltmasın da. Bəzi dostlar insanı azaldır, insanı qüsurlu göstərir, insanı eyibli göstərir. Bax, ona görə dost mövzusu çox dərin bir mövzudur. Kasıbdır o insan ki, dostu yoxdur. Mən həmişə deyirəm, oğlumun ad günüydü, bir gün ad gündə demişdim ki, çox təsirli bir çıxış eləmişdim, ona görə yadımda qalıb. O sözlərdən biri orada o idi ki, insanın ən böyük qazancı insandır. İnsanın ən böyük qazancı insandır. Buradakı ikinci insanla məqsəddə dostdur. Məsələn, qardaş bizim qazancımız deyil. Ana bizim qazancımız deyil, ata bizim qazancımız, dost bizim qazancımızdır. Onu biz qazanmışıq. O, taleyin bizə verdiyi şeydir. İnsanın yaxşı qardaşı var, böyük nemətdir. İnsanın gözəl bacısı var, qəşəng nemətdir. Amma insanın yaxşı dostu var, bu sənin qazandığındır. İnsanın ən böyük qazancı insandır. Gələ-gələ düşünürdüm bu haqda, deyirəm ki, o qazancın yerinə bəlkə qida qoyaq. İnsanın ən böyük qidası insandır. Sənin qidan qaydasında deyil. İnsanın ən böyük qidası insandır. Quran-ı Kərim nə deyir? Çox təkidlə deyir ki, insan qidasına diqqət etməlidir. فَلْيَنْظُرِ الْاِنْسَانُ اِلَى طَعَامِ İnsan qidasına diqqət etməlidir. Həm maddi mənada, amma həm də bu mənada ki, insanın ən böyük, ən vacib qidası, qidalarından biri deyək, insandır. Sən doğru baxmalısan bu məsələyə. Doğru baxmalısan. Çox gözəl bununla bağlı təsəvvüfdə, səmavi təlimlərdə buyuruşlar var. İnsan sevdiyi ilə məşğul olacaq. Əl-mər'u mə'ə mən əhəb. Ərəbcəsi də elə qəşəngdir. Əl-mər'u mə'ə mən əhəb. İnsan sevdiyi ilə, sevdiyi adamla məşğul olacaq. Bir qiyamət səhnəsi düşünün, sevdiyi insanla. Nə deməkdir bunun şərhi nədir? Yəni, bu fiziki mənada başa düşmür, yəni bir yerdə gələcəklər deyil. Yəni, onun dinində olacaqsan, onun əxlaqında olacaqsan. Çünki insan, dedik ki, İbn Xəldun deyir ki, insan təsirlənən varlıqdır. İnsan bunu nəzərə almalıdır. Necə istəyiriksə quraq, özümüzü necə görmək istəyiriksə, dostlarımızı bax, elə formada düzəltməliyik ətrafımızı. Məsələn, bəzən insan, görmüsünüz də, qəribədir insan, görsən, 2 saat əlləşir, vuruşur, bir süfrə qurur. Xanımlar daha yaxşı bilərlər də. 5 dəqiqə həll olur da hər şeydə. 2 saat əlləşir falan, sonra oturur süfrə arxasındakı 5 dəqiqə orada rahat çörək yesin. O, buna bənzəyir məsələ. Sən onu qurmalısan ki, o ortamda özünü yaxşı sevir, təhlükəsiz ortamda olasın. Yəni, dostla bağlı xeyli söhbətlər eləmək olar, xeyli sözlər danışmaq olar və təbii ki, sonda bura gələk çıxaq ki, ən gözəl dost, ən vacib dost, ən gözəl miras, təlimimizdə deyirik, ən gözəl miras, ən gözəl dost, o dostu olmayanların dostudur da. Ona görə bu mənada
insan sərhədsizdir. Ən gözəl dosta layiq olmaq gücündədir. İnsan elə bir dostu əldə eləyə bilər ki, o dost afil deyil. Bu da ana kitabımızdan gələn bir termindir, afil termini. Həzrəti İbrahim aya, ulduza bilirsiniz, Quran-ı Kərimdə var, ibadət eləyir. Sonra aya ibadət eləyir, qoşulur səmimi qəlbdən. Mənə elə gəlir ki, çox səmimi qəlbdən olub. Yəni, girib onları anlamağa çalışıb da, bayaq Vüsal qardaş çıxmışdı, başa düşmək məsələsi. Məsələn, orada Həzrəti İbrahim mənə elə gəlir ki, onları başa düşməyə çalışıb. Nə olsun ki, o yanlışdadılar, nədirlər. Girib onların içinə, onlarla birlikdə səmimi qəlbdən çalışıb ki, bəzi insan çalışır da buna. Məsələn, mən həmişə deyirəm, dünənlərdə bir yerdə deyirdim ki, bəzən ateist dostlarımızla görəndə və uşaqlarla, ailə ilə bir yerdə oturmuşduq, orada deyirəm ki, hər şeyin səmimisi qiymətlidir. Mən bir səmimi ateist görsəm, sarılaram da boynuna deyirəm, çox istəyərəm onu. Ateistsən, amma səmimisən də, yəni adam ateistliyində səmimidir. Bəli? Quranda da elə bir ayə var. İnanan dərinlə inansın, səmimi şəkildə inansın. İnanmayanda səmimi şəkildə. Elə bildim, ateistin səmimisinə deyirsən, Quranda ayə var. Təəssüfləndim. Hə, nəysə, yəni o səmimiyyət çox mühümdür də. Deməli, gəlir, qoşulur və sonra görür ki, ay batdı. Ay batdı, deyir ki, ənə lə uhibbul əfilin. Mən deyir, batanları sevə bilmərəm. Burada söhbət hübdən gedir də, yəni o demək deyil ki, ona məhəbbətim ola bilməz, ona sevgim ola bilməz. Yəni o əsl, həqiqi, dərin sevgidən söhbət gedir. Belə bir dost var, imkanı var ixtiyarımızda. Elə bir dost ki, həmişə var. Baxın dostlar, bizim Allahdan öyrənəcəyimiz çox şeylər var. Onlardan biri də dostluqdur. Əgər afilin dostu olacaqsınızsa, afilini mən birisinizi tərcümə edirəm, hətta öz tərcüməmdə nədənsə belə tərcümə edirəm. Batıb gedən demirəm, deyirəm gedib gələn. O var gəli olan gedir, gəlir, gedir, gəlir. Dostu, bilirsən, uzaqlaşdı, təzədən qayıtdı, təzədən getdi. Gah var, gah yoxdur. Bu ilahi sistemə zid bir şeydir də. Allahdan dostluğu öyrənmək olar, həmişə var. Həmişə yerindədir, həmişə hazırdır. Heç vaxt deməz ki, bə nə oldu? Filan, filan. Gedərsən, uzaqlaşarsan, başqaları ilə dostluq eləyərsən, sonra görərsən, yox, o deyil. Yenə qayıdarsan, məsələn, Hüseynin yanına gələrsən, Hüseyin də qayıdıb deməz ki, nə oldu bə, get, filan, filan. Yox, deyir ki, gəlmişsən, xoş gəlmişsən. Darıxmışdım mən də sənin üçün, nə yaxşı gəlmişsən. Mən də çox gözləyirdim sən gələsən. Utanırdım, qorxurdum, düşünürdüm ki, deyərəm, acığına gələr. Əslində, mən də istirdim, yaxınlaşam sənə. Bax, belə Allahdan gerçək dostluğu öyrənmək, böyük şəxsiyyətlərdən biz baxanda onların dostluqlarına nə qədər qəşəng dostluqları olur. Məsələn, mən tövsiyə edərdim İmam Əlinin bir dostu ilə bağlı Nəhsül Bəlağədə bir çıxışı var. Mən Kostyumlu Övliya kitabının girişində o çıxışı yazmışam, bir hissəsini yazmışam. Mənim bir dostum var idi, onunla bağlı danışır. O ləhni, o intonasiyanı görürsən ki, bu adam imam olanda nə olar? Sıradan bir insana bu qədər böyük bir heyrətlə danışır onun haqqında. Mənim bir dostum var idi, belə idi, elə idi. O geniş, qəşəng, maraqlı söhbətdir. Hə, gerçək dost olublar, dərin dostluqları olub. Dərin dostluqları olub. Ümumiyyətlə, mən şəxsən elə bir dərin adam tanımıram ki, onun gerçək dostluğu olmaz. Həyatında gerçək, həqiqi, dərin bir dostluğu olmaz. Allah ən gözəl dostdur dediyimiz kimi, amma Allah kimi Allahı xatırladan dostlar var. Bax, onları axtarmaq lazımdır həyatımızda. İlahi Allah kimi dostluq eləyən dostlar var. Onları tapmaq lazımdır həyatımızda. Onlar bizə o qoxunu verəcəklər, o ətri verəcəklər. Belə, məni diqqətlə dinlədiniz, var olun. Minnətdaram. Əgər birdən nəsə sözü olan, sualı olan varsa,
onu 2x-dan dinləyə bilərik.